Həyatın özündə tutarlı bir riyazi uyğunluq var. Məncə, əsl qarışıq olan həyatın mexanizmi deyil, insanların başlarıdır. Hissə-hissə və qısa müddətli deyil, uzun müddətli və bütövlükdə baxsanız, həyat mümkün olduğu qədər haqqa bağlıdır. İnsanlar edilməsi lazım olduğu halda etdiklərilə qazandıqları həyatı yaşayırlar. Bu qanunun istisnası təyyarə qəzası kimi nəzərə alınması mümkün olmayan pis hadisələrdir. Bu cür hallarda haqq getmə məntiqi ilə düşünməməli lazımdır. Vücud ətalətinə qalib gəlmək. Həyat enerjimizi artırmaq üçün nələr edə bilərik? Düşüncə ətalətindən başqa vücud ətaləti də vardır. Vücud ətaləti tərəzlaşdırılmamış qidalanma, hərəkətsiz oturaq çalışma, xəstəliklər və sair səbəblərdən yaranır. Tutqun havalarda və qış aylarında özünü daha çox göstərir. Günəş işığı olmadıqda isə Kağız səyahətəvranağər hərəkətləri yavaşlayar, heç nə etmək istəməz. İdeal olan şey həkim və ya dietoloqun sizin vücudunuza və sağlamlığınıza uyğun enerji artırma proqramı hazırlamasıdır. Bilirik ki, bir çox ətalətli insan bunu əməl etməyəcəkdir. Buna görə də öz etdiklərimi bəzilərini sizə anlatmağa məcburam qış aylarında hər gün nar və portağal şirələrini qarışdırıb içməyi təklif edirəm. Həftədə ən azı 2 gün kütün balığı kimi yağlı balıqlardan yesəniz, intellektual fəaliyyətiniz artacaq. İnsanın enerji səviyyəsinə birbaşa təsir edən C, B və D kimi vitaminləri mümkünsə qida şəklində mütəmadi olaraq qəbul etməyə çalışmalısınız. İntellektual ətarelətə qarşı karbohidrat və zülal çatışmazlığını aradan kaldırmalısınız. Xolesterol çoxluğu və dəmək çatışmazlığı ətalətə sürükleyə bilər. Qanınızdakı dəyişiklikləri izləməlisiniz. Beyninizin ətalətə düşməməsi üçün hər gün 1-1.5 litrə qədər su içməlisiniz. Gündə yarım saatə qədər piyada gəzməli, mütəmadi olaraq idmanla məşğul olmağa çalışmalısınız. Unutmayın, çevik beyin hərəkətli vücudda olur. Ətalətdən səfalətə Heç bir canlının ətaləti əbədiyyətə qədər davam etməz. Ətalətə dair hürküdücü həqiqət budur. Heç bir canlının ətalət halı əbədiyyətə qədər davam etməz. Ya siz ətalətə son qoyarsınız, ya da bir bəla gələr, ətalətinizə son qoyar. Tərgitmək məndən aslı deyil dediyiniz siqareti xərçəng diaqnozu sizə qoyulandan 3 saniyədə tərk edərsiz. Ətalətli bir insan hər gün özünə bu sualı verməlidir. Bu gün etmədiklərinizin nəticələri gələcəkdə necə olacaq? Ətalət həyatınızı məhv edərkən tək çalışmır. Bu məsələdə şərikirlərini təşkilatlandırır. Ətalət 5 nəfərlik təxribat qrupunun 3-cü elementidir. Belə ki, cəhalət qəfləti, qəflət ətaləti, ətalət səfaləti, səfalət fəlakəti gətirir. Cahil nə edilməsi lazım olan şeyi görmək istəməz. Qafil edilməsi lazım olan şayə əhəmiyyət verməz. Ətalətli edilməsi lazım olan şeyi etməz. Edilməsi lazım olan şeylər edilmədikdə insan zaman keçdikcə səfil bir hala düşər və ən axırda fəlakət gəlib zəifləmiş olan bu adamın ətini sümüyindən ayırır. Bu çökdürücü, dağıdıcı proses insanlara aid olduğu kimi ailələrə, şirkətlərə və dövlətlərə də aiddir. Atatürk bir çıxışında bunu vurğuluyor. İşləmədən rahat yatmağın yollarını vədiş halına gətirilmiş millətlər əvvəl mənəviyyatlarını, sonra hürriyyətlərini, ən axırda da gələcəklərini itirməyə məhkumdurlar. Ətalət haqqında 2 kitab müəllifi olaraq anlaya biləcəyim çox şey var. Ancaq bu kitabın mövzusu təkcə ətalət deyil. Ətalət mücahidəti olmaq istəyənlər, Fərdi ətalətə qalib gəlmək kitabımda bu suallara ətraflı cavab tapa bilərlər. Məniyyələri dəf etmək və nəticəyə nail olmaq. Bir qapını 40 dəfə ya 40 qapını bir dəfə döymək lazımdır. Qədim bir Çin hekayəsidir. Bir kənddə yaşlı və bilikli adam yaşayarmış. Çox yoxsa deyimi, ancaq hətta kralın da həsad apardığı bir atı varmış. Kral bu ata görə qocaya az qala xəzinəsinin yarısını təklif etmiş, ancaq kişi atı satmamışdı. Bu mənim üçün təkcə at deyil, bir dostdur. İnsan da dostunu satar mı? demişdi. Bir səhər durub görürlər ki, at yoxdur. Kəndlilər qocanın başına toplaşırlar. Ayaqmaq qoca. Bu atı səndə qoymayacqları, oğurayacqları sənə məlum idi. Krala satsaydın ömrünün axırına qədər bəlkəm yaşayardın. İndi nə pulun var, nə də atın deyirlər. Qoca, qərar verməyə tələsməyin deyir. Sadəcə deyin ki, at itib, çünki həqiqət olan təkcə budur. Qalanları sizin fikrinizdir. Atımın yoxa çıxması bir bədbəxtlikdir, yoxsa bir şansdır, hələ ki bilə bilmərik. Kəndlilər qəhqəhə çəkib qocaya gülürlər. Aradan 15 gün keçməmiş qəflətən at qayıdıb gəlir. Demə atı heç oğurlamayıblarmış. Öz başına çıxıb dağlara gedibmiş. Qayıdanda da vadidən 12 vəhşi atı özü ilə bərabər gətirmişdi. Bunu görən kənd adamları yığışıb qocadan üzr istəyirlər. "Yaxşı," deyirlər. "Sən haqlı çıxdın. Atının yoxa çıxması bədbəxtlik deyil. Sənin üçün sanki bir dövlət quşu oldu. İndi bir ilxi atın var." Qərar verməyə yenə tələssirsiniz, qoca deyir. Sadəcə atın qayıtdığını söyləyin. Bilinən həqiqət ancaq budur. Bundan sonra nə olacağını hələ ki bilmirik. Bu hələ başlanğıcdır. Kəndlilər bu dəfə açıq şəkildə işxandır etmirlər. Ancaq ürəklərində bu adam həqiqətən də maymaqdır, deyə düşünürlər. Bir həftə keçməmiş qocanın bircə oğlu atları əhəlləşdirməyə çalışarkən atdan yıxılır və qılçası sınır. Ailəni dolandıran oğul uzun müddət yataqda qalası olur. Kəndlilər yenə də qocanın yanına gəlib, bu dəfə də haqlı çıxdın deyirlər. Bu atlara görə tək oğlun da uzun müddət yataqda qalacaq. Sənə baxası başqa bir adamın da yoxdur. İndi əvvəlkindən də kəsib, əvvəlkindən də yazığı olacaqsan. Müdrik qoca, siz tez qərar vermək xəstəliyinə tutulmusunuz deyə cavab verir. Bu qədər tələsməyin. Oğlumun qılçası sınıb, həqiqət budur qalanları sizin yazmanızdır, fərziyənizdir. Həyat belə hissə-issə gələr və sonra nə olacağını öncədən bildirməz. Bir neçə həftədən sonra düşmənlər çox böyük bir ordu ilə ölkəyə hücum edirlər. Kral son bir ümidlə əli silah tutan hər kəsi səfərbər edir. Kəndə qalan məmurlar Qocanın qılçası sımış oğlundan başqa kəndin bütün gənclərini səfərbər edirlər. Kənd mətatəm bürüyür. Çünki bu müharibədə qalib gəlmək mümkün deyildi. Gedən gənclərin ya öləcəklərini ya da əsir düşəcəklərini hamı bilirdi. Kəndlilər yenə də qocanın yanına gəlirlər. "Yenə də haqlı olduğum təsdiqləndi," deyirlər. "Oğlunun qılçası sınsa da, heç olmasa yanındadır. Ancaq bizimkilər bəlkə də heç qayıtmadılar. Oğlunun qılçasının sınması bədbəxtlik deyil, əsl şansmış." "Siz tez qərar verməyə davam edin," - deyir qoca. "Bilindən bir həqiqət var ki, mənim oğlum yanımdadır." sizinkilər əskərlikdə. Bunların hansının bəxtəvərlik, hansının bədbəxtlik olduğunu kim bilər ki? Bu hekayədə nə kimi nəticə çıxarmaq olar? 1. İnsanın bir hadisəyə dair tez qərar verməsi onu anlatmaq bacarığını zəəflədir. Hadisələri tam şəkildə deyil, hissə-hissə dərk etdiyimiz üçün bir çox şeyi nəzərdən qaçırırıq. 2. Hər şeyin zaman keçdikcə mütləq nəticəsi olacağını göstərir. 3. Mədəniyyətimizdəki xeyirli olsun ifadəsi hədər yerə yaranmamışdı. İlk cəhtdə istədiyini nəticəni almayıb dərhal bacarıqsızam deyə düşünmək, müdrik qocanın yanında tez-tez pərt olan kənd adamlarının düşünmə tərzinə bənzəyir. Ancaq hekayədən göründüyü kimi, təbiətdə yaxşı və ya pis, uğurlu və ya uğursuz yoxdur. Sadəcə nəticələr var. Nəticə konkret olan tək şeydir uğur qazanmaq və ya uğursuzluğa uğramaq bir yozmadır, dəyərləndirmədir. Əldə edilən bir uğurlu nəticə özündən əvvəlki bütün uğursuzluqları uğura çevirir. İlk məniyədə və bir məğlubiyyətdən sonra geri çəkilməyin səbəbinin böyük mənzərəni görə bilməmək olduğunu düşünürəm. Fransa'nın əfsanəvi dövlət xadimi Şarl de Gol müharibəni uduza bilərik, ancaq savaşımızı uduzmarıq deyərək zəfər qazanmışdır. Sonda qazanılmış səfər aradakı məğlubiyyətləri heç endirir. Ancaq müdafiə xətti deyil, sahə müdafiəsi quraraq mübarizənizi uzadıb, son qabiliyyətlə aradakı məğlubiyyətləri heç endirərək qəti qələbənizə əylana edə bilərsiniz. İnsan həyatında böyük əziyyətlərin ən çox olduğu yer sonu uğurla bitən bir ömrün baş tərəfidir. Sonu uğurla bitirsə, əvəlliklər artıq təfərrüatdır. Nəticə hasil olduqda tərq oxusu ətrə dönür. Həyat oyunlarında ilk qolun kimin qapısına vurulması deyil, qəlibiyyət qolunu kimin vurması əhəmiylidir. Uğursuzluğu 0-a, uğuru 1-ə bənzədirəm. 6 ədəd 0 bir yerdə olduqları halda heç bir gücə sahib değillər və əhəmiyyətləri yoxdur. Onların qabağına 1 gələn zaman dərhal milyona çevrilirlər. Uğurlu bir nəticə qazanmaqda eyni ilə bunun kimi olur və uğursuzluqları bir anda uğura çevirir. Bir uğurla bir an içində bütün işlər dəyişir. Bu bölümdəki mövzumuz həyat boyu qazandığımız nəticələrdir. İki cür nəticə vardır. Birincisi özü yaranan nəticələr. İkincisi bizim öz məqsədlərimizə uyğun olaraq planlaşdırıb həyata keçirdiklərimiz. Eyni ilə özbaşına əmələ gələn yabanı otlarla bizim əkib bəcərdiyimiz ev bitkiləri, mədəni bitkilər kimi Yabanı nəticələri biz nəzarət altına saxlaya bilmərik. Tutduğumuz mövqeyə görə onlardan faydalanıb bilər və ya zərər görə bilərik. Ticarət bacarığı yüksək olan fürsətçi insanlar bu yabanı nəticələrdən faydalanmağı yaxşı bilirlər. Bizim mövzumuz isə daha çox öz tarlamızı yetişdirdiklərimizin nəticələridir. Uğur qazanmaq öz məqsədinə uyğun nəticəyə nail olmaqdır. Çox vacib bir sualdır. İnsan nəyi nə qədər bacarıqlı sayılmalıdır? Niyyətləri qədər, arzuları qədər, xəyalları qədər, nə edəcəklərini söylədikləri qədər, uğur qazanacağına inandığı qədər, gündəlik fəaliyyəti qədər, yoxsa əldə etdiyi qəti nəticələri qədər? Acı, qəti və sərt həqiqət budur. Hər insan niyyəti, xəyalları, sözləri, arzuları, hətta gündəlik fəaliyyətləri də deyil konkret nəticələrə qədər bacarığı sayılır. Nəticə yarış cədvəlində yazılandır. Nəticə özündən əvvəl edilmişləri üzə çıxarır. Nəticə spermanın insana çevrilmiş halıdır. Nəticəyə qədər gedən böyük mükafat alır. Uğur öz məqsədinə uyğun olan nəticəni əldə etməkdir. Məqsəd nəticənin qabaqcadan planlanmasıdır. Nəticə məqsədin həyata keçirilməsidir. Uğur qazanmaq qanun və əxlaq sərhədlərini aşmadan məqsədə uyğun olan nəticəni almaqdır. Uğurun ən qısa təqdimatı budur. Yetkin insanların uğurları yarış cədvəlinə görə qiymətləndirilir. Ancaq yetkinlik yaşına çatmayanların nəticələri qədər qeyrətlərini də alqışlamaq lazımdır. Hələ ki şəxsiyyətləri və özlərinin inanları tam formalaşmadığına görə onlara bu həssas avansı verməliyik. Nəticələr bazarımızın məxaricidir. Xəyallar planlar, inancılar, qərarlar isə gəlirləridir. Köklər, budaqlar, yarpaqlar da dəyərlidir, ancaq ağacın yekun dəyəri meyvəsinə görədir. Məqbul, mənalı və faydalı nəticələr uğurun dəyəridir. Ziya başa düşmüşdü. İnsanın ağıl rütbəsi əməlindən görünür. Uğur qazanmaq nəticələri danışmaqdır. Uğur qazanmayanlar çox danışmağı Uğur qazananlar isə nəticələri danışdırmaqı sevərlər. Atalar sözüdür. Əlindən az iş gələnin dili dişlərinin arasına sığmaz. Yarpağı çox böyük olan ağacın meyvəsi seyrek olur. Nəticədə əldə etməyin gücü nəticə əldə etməkdən gəlir. Mühür kimdədirsə, sultan odur. Nəticələr döyüş təyyarələrinə bənzəyir. İçində olsanız sizi qoruyar. Çölündə olsanız işiniz bitdi. Əlbəttə, hər nəticə sayılıp seçilən və məqbul deyil. Hüquqi və əxlaqi cəhətdən hesabı verilə bilən şəkildə nəticə əldə etmək lazımdır. Nəticələr cəlbədici olduğu qədər faydalı olmalıdır. Bir vaxtlar 1 metr məsafədən sapı iynənin deyiindən keçirə bilən bir adam varmış. Onun bacarığı şahın da qulağına çatır. Yanına çağırıb qabiliyyətinə baxır. Axırda bu adama 40 ədəd qızıl verin və 40 kötək furun deyir. Həmin adam təəccüblə soruşur. Qızıl başa düşdüm, şahım. Bəs kötək nə üçündü? Şah cavab verir. Qızıllar belə bir qabiliyyət sahib olduğuna görədir. Kötək isə belə bir lazımsız qabiliyyətə sahib olmaq üçün bu qədər çalışdığına görədir. Nəticə əldə etmək bəhanə tapılmağa ehtiyac hiss etməməkdir. Heç bir izah nəticə əldə etməyə qədər uğurlu deyil. Çətin şərtlərin içindən ideal nəticə çıxartmaq Tarix boyu çox önəmli olmuşdur. Əfsaniyə dönmək, hətta düşmənlərini də ayağ üstə duraraq səni alqışlamağa məcbur edən nəticələrə nail olmaqdır. Türk mədəniyyəti də nəticə mərkəzlidir. Hər şeyi alınan nəticə ilə ölçər. Xədicəyə yox, nəticəyə baxaraq. Bir latın atalar sözü də insanın təbiətinin nəticəyə görə ittiham etməyə meylli olduğunu göstərir. İnsanlar həyatda qarşılaşdığımız küləklərlə deyil, Gəmenid lemona gətirə bilib-bilmədiyimizlə maraqlanarlar. Davamlı olaraq nəticələr əldə etməyə qədər bu nəticələrə təqdim etməyi bacarmaq da əhəmiyyətlidir. Nəticələrin davamlı olması zamanımıza çox vacib bir hala gəlmişdi. Havaya atılan fişək kimi tez parlayıb tez sönən, bu qədər aldadıcı görünüşlü, amma işlək olmayan nəticələr deyil, küçələri işıqlandıran lampalar kimi daimi qalan və faydalı olan nəticələr qazanmaq lazımdır. Texnologiyanın inkişafı, ölçülə bilən və nəticə mərkəzli uğur məfhumu bütün dünyada sürətlə yayılmaqdadır. Nəticə mərkəzli uğur mədəniyyəti öz ölçmə vasitələrini sürətlə inkişaf ettirir. Bir bank işçisi gündəlik işlərini yerinə yetirərkən, kompüterdəki bir proqram gün ərzində nə qədər iş gördüyünü hesablaya bilər. Hansı köşe yazarının məqaləsinin neçə dəfə oxunduğu veb səhifəsində hesablanıb rəqəmləşdirə bilənir. Ehtimallar öz yerinə alınan nəticələrə verir. Keçmişdə bir adamın uğuru onun haqqındakı səthi qənayətlərə görə təyin edilirdisə, indi bir çox iş yerində uğuru ölçmək üçün fəaliyyəti dəyərləndirmə sistemlərindən istifadə olunur. Hələ ki, tam qüsursuz hesablamalar həyata keçirmək mümkün olmasa da, nəzərə çarpan irəliyişlər vardır. Nəticələrimiz uğur cədvəlimizə yazılan şeylərdir. Uğur cədvəli insanların qənayətləri kimi subyektiv olmuyor, daha obyektivdir və ölçüləbilən bir müqayisə imkanı verdiyi üçün dəyərlidir. Hər peşənin fərqli uğur cədvəli olur. Bu bir televizor proqramının aparıcısı üçün reyting hesabındakı sıralamadır. İnternet məqaləsi üçün oxunma sayıdır. Kino rejissoru üçün kino salonlarının kassalarıdır. Futbol komandası üçün oyunların nəticələridir tələbə üçün aldığı qiymətlərdir. Bu cədvəl keyfiyyəti göstərməz, ancaq kəmiyyəti əks etdirir. Ən çox baxılan televizor proqramları, futbol matçları kimi uğur cədvəli ilə hamının görə bildiyi sahələr böyük şöhrət və sərvətlərin də mənbəyidir. Uğur cədvəli hamının maraqla izlədiyi yerlərdə asılsa, uğur fəaliyyəti dərhal yüksələr. Bir fikirləşin. Püşkətmə yolu ilə müəyyən edilmiş bir tələbənin imtahanın nəticələri bir il boyunca ölkənin ən böyük qəzetinin manşetində düşməsə idi. Bu vəziyyət onun uğur davranışlarına necə təsir edərdi? Nəticələr piramidası. Nəhənglərin istehsal etmək marağı çox olur. Hamımız istəsək də, istəməsək də gün ərzində iri lı xırdalı bir çox nəticə əldə edirik. Üzümüzü yıraq, çimərik səfərə çıxarıq, toplantıya gedərik, sevgilimizə mesaj yazarıq, kinoya baxarıq, paltar ütüləyərik, yemək yeyərik, dişimizi fırçalayarıq, yoldaşlarımızla mübahisə edərik. Bu cür nəticələrin problemi ondadır ki, onların üst üstə qoyulduqda uğur görünüşü nümayiş etdirən bir minarəyə sahib olmamalarıdır. Bir yerə bir insanın bütün həyatı boyu sərf etdiyi əməyi Bir yura toplasaydıq, hər insanın ciddi bir uğur qazanmağa haqqı çatdığını görərdik. Bu insanların problemi əməllərinin pərakəndə, sistemsiz, məqsəssiz və asimetrik olmasıdır. Həyatda heç nə etməmək mümkün olmadığı üçün etdiklərimiz üst-üstə qoyulsaydı, bir bütünlük əmələ gələ bilərdi. Nəticələrinizin nə qədər tərcüməyə halımıza yazıla bilər. İtalyan iqtisadçısı Paretoya görə Bir insanın həyatındakı nəticələrin 80% etdiklərinin 20%-ndən doğulur. Nəticələrin 20% isə çalışmaların 80% ilə yaranır. Bu, ikinci qismdəki işlər lazımsız yük və yorğunluq yaradır. Bir gün 80/20 nisbəti barədə fikirləşərkən, həyata dair vacib bir şeyin olduğunu gördüm. Gün ərzində yaratdığımız bütün nəticələr iki yerə ayrılır: tərcüməyə halımıza yazılmağa layiq olanlar və olmayanlar. Bu fərqləndirməni həyata keçirdikdən sonra öz hərəkətlərimi, karyera quruculuğuma uyğunluq və tərcüməyə halıma yazıla bilən amillərə görə dərəcələndirməyə başladım. Uyğun gəlməyənləri qəti bir şəkildə elədim. Hayata keçirdiyim bu fəaliyyət optimallığın inanılmaz faydası oldu. Məşğuliyyətlər azaldı, boşboşna olan işlərim yox oldu. Artıq edilməyəcəyi işlərin siyahısına sahib olmağın üstünlüklərini və xeyr deməyin gücünü yaşayaraq gördüm. Əvvəlkinin yarısı qədər çalışmaqla əvvəlkinin 2 qatı qədər nəticələr əldə etməyə başladım. O günlərdə Misir ehramları haqqında bir sənədli filmə baxarkən, ehramların hündürlüyünün fironların uğurlarının böyüklüyünə görə olduğunu öyrəndim. İnsanların uğurları da Misirin görkəmli kralları kimi ayaqlarının altındakı nəticələrin üzərində ucalırdı. Ehramların hər biri 2.5 tonluq kəsmə daşlardan tikilirdi. Uğur qazanmış insanların karyera piramidaları da irili xırdalı olanlarla nəticələrdən ibarətdir. Bu görüntü beynimdə dolaşarkən dərhal böyük işlər görmüş insanların həyat qoyu nə qədər işlər gördüyünü araşdırmağa başladım. Bunlar da insandırlarsa, biz nəyik? Bu da möhtəşəm insanların göz qamaşdıran uğur zədvərləri. Edison 84 yaşında öləndə patentini aldığı ixtiraların sayı 1090-a çatmışdı. Einstein nisbi nəzəriyyəsini irəli sürdüyü ilk məqaləsi ilə tanıyırıq. Ancaq o Daha 148 məqalə yazıb. Rembrandtın çəkdikdiyi tabloların sayı 650-dir. Picasso özündən sonra irili xırdalı 20 minindən artıq əsər qoyub. Biz onu təkamül nəzəriyyəsi ilə tanısaq da, Darwin daha 119 kitabın müəllifidir. Shakespeare ilk oğlu ilə kifayətlənmədi. Ömrü boyu 150 sonet yazdı. Mozart 35 illik həyatında 600-dən çox əsər bəstələdi. Elvis Presley 112 albom buraxdı. Beatles qrupu böyük uğurunu qazanana qədər 1200 konsert vermişdi. Aristotel 400, Muhiiddin Ərəbi 500-dən artıq kitab yazmışdı. Tolstoy 300-ə yaxın kitab çap etdirmişdi. Balzac 90-dan çox roman yazmışdı. Orxan Gəncəbəy 600-dən çox Sezan Axsu 500-dən çox mahnı oxuyub. Cüneyt Arkın 287 Türkan Şoray 220 filmdə çəkilib. Yaşar Kemal İncə Məhəmmədlə kifayətlənməyərək 80-dən artıq kitab yazıb. Çetin Altan bu günə qədər 28 min məqalə yazıb. Peyami Safanın kitablarının sayı 150-dən çoxdur. 33 yaşında ilk kitabını çap etdirən Əziz Nəsin ömrü boyunca 110 kitab yazdı. 160 santimetr boyu olan Nəsin bütün kitabları üst-üstə qoyduqdan sonra yanında durub Boyumdan böyük kitab yazdım, söylenmişdi. İstehsalın min bir növü var. Vacib deyil ki biskvit, kitab, rəsm ya da bina olsun. Sevinç, şühluq, gözəllik, qəhqəhə, yeni rəqs elementləri yaratmaq da bir istehsaldır. Pelenin 650 matçda 541 dəfə qapı torunu silkləyib dünya rekoru qazanması da istehsal növüdür. Böyük insanlar təkcə nəticə əldə edərkən deyil Özlərini böyük işlərə nail olmağa hazırlayarkən də çox çalışırlar. Özlərini inkişaf ettirmək üçün çalışmaları və peşə məqsədləri göz qamaşdırıcıdır. Leonardo Davinçin qeydləri 7000 səhifədən çox idi. Üstəlik başqası oxuya bilməsindəyə, güzgüyə tərs tutduqda oxunan şəkildə yazılmışdı. Tolstoyun əsərlərinin 13 cildi özünü inkişaf ettirmədən bəhs edən gündəliklərdən ibarətdir. Atatürk o qədər işin arasında 3937 kitab oxunmuşdu. Gələcək sizə. Sizin uğur cədvəlinizdə nələr var? Nəticələr promidanız nə vəziyyətdədir? Nəticələriniz nə qədər bir-birini tamamlayır? Gün ərzində etdikləriniz nə qədər uğur dəyərinə malikdir? Bu il tərcümə halınıza yazmağa layiq olan nə etdiniz? Uğur qazanmaq bəzi maneələri dəf edərək bir nəticəyə nail olmaqdır. İnsanın hansız hər bir nəticəyə nail olması deyil, o nəticəyə böyük maneələri dəf etdikdən sonra nail olması uğur dəyəri daşıyır. Lotereyadan pul qazanan insanların da əlində bir nəticə var. Ancaq bu nəticəyə nail olar­kən çətin maneələri dəf etmədiklər üçün uğur hekayəsinə daxil olmaz. Çətinliklər zəfərin şahididir. Kiçik imkanlarla böyük maneələri dəf etmək təzə bir uğur qazandırır. Ölkənin ən varlı adamının oğlu 1 milyon dəyərində bir şirkət qurarsa, bu uğur hekayəsi dəyəri daşımaz. Ancaq bir simitçi çox çalışaraq 1 milyon dollarlıq əmtəə hissəsal edərsə, bu təbii ki bir uğur hekayəsidir. Əlindəki imkan nə qədər az olsa, dəf etdiyi mane nə qədər böyük olsa, əldə edilən uğur da bir o qədər cazibədar görünər. Bir uğuru davam etdirə bilmək də uğur dəyəri daşıyır. Ancaq Vehbi Koçun uğur hekayəsi hər zaman oğlu Rahmi Koçun uğurundan daha ruhlandırıcı olacaqdır. Varlıların övladlarının bir uğur hekayəsinə sahib olmalarına ən böyük mane bir işin başlanılıcındaykən əllərindəki imkanın qarşılarındakı maneələrə bərabər və ya daha maneələrdən böyük olmasıdır. Maneələrinizi sevin. Dəf etmək üçün maneə tapmayanlar da var. Sizin üstünüzdən keçdiyiniz maneəni Neçə nəfər dəf edə bilmədi. Məniyyətləri təşəccüsmək bacarıqlı görünmək üçün lazımdır.